Qarabağ Neftçi oyunundan sonra hər iki komandanın baş məşqçisi Füzuli Məmmədov və Qurban Qurbanov jurnalistlərin suallarını cavablandırıblar. Füzuli Məmmədov Neftçinin qələbəsində əsas məqam kimi əzmkarlıq vurğulayıbsa, Qurban Qurbanov komandasının məğlubiyyətinə əsas səbəb kimi yorğunluğu göstərib. Bilirdik gərgin oyun olacaq. Hər iki komanda bilirsiniz ki, Avroliqa oyunundan sonra yorğunuydu. Komandanı bu oyuna hazırlamağa demək olar ki, vaxtımız yox idi. Maksimum əlimizdə olan imkanlardan, yəni vaxt imkanlarından istifadə elətdik ki, komandanı bu oyuna hazırlaya bilək. Necə bacardıq, yəni doğrudan da vaxt az idi, maksimum əlimizdən gələn elədik. Komandamız da bugün meydanda doğrudan da əzimkarlıq göstərdilər. Çünki belə bir güclü komandaya qarşı oynamaq əzimkarlıq istəyir, istək istəyir. Sadəcə futbolçularımı, bizi sevərlər, bütün azarkeşləri təbrik edirəm. Yəni bizim üçün həqiqətən bu oyuna hazırlaşmaq ağır idi, amma yəni ilk hissəni görsəniz, yəni yəqin fikir verdiniz, yəni çox hər şey intizamlı, nizamlı, sadəcə indi küncdən zərbə yəni qol buraxdıq, amma belə ümumən demək olar ki, oyun nəzarəti bizim əlimizdə idi, amma get-gedə yəni o tempi saxlamağa əlbəttə ki, belə deyək, yəni gücümüz çatmadı. Əlbəttə ki, hər iki komanda yoruldu, amma ola bilər biz bəlkə daha çox yorulmuşduq, çünki 120 dəqiqə oynamışdıq, səfərdə oynamışdıq. Bugün Zubir yox idi, Zubirin zədəsi var idi, Romero yoxdur, zədəsi var. Yəni daha da biraz ciddiləşmiş Romero'nun zədəsi. Yəni qarşıdakı hələ ola bilər 2-3 oyun oynamasın.